Əziz dəyərli izləyicilərimiz, salam aleyküm hərkəsə. Yenə möhtəşəm, heyran edici bir mənzillə qarşınızdayam. Zəhmət olmasa videoya keçməzdən öncə videonun sol alt küncündə videonun bəyənmə tuşuna basmağı unutmayın. Keçən mənzilimizin videosuna. Gördüyünüz kimi mətbəx hissəsindən başlayaraq təqdimata başladım. Mətbəxin döşəmə hissəsi gözəl rənglərə sahib olan granit və isti poldu. Mənzilin mətbəx mebelinə baxın zəhmət olmasa. Başın ən gözəl ərazilərinin birində yerləşir. Mətbəx mebelini bir dənə diqqətlə sizə göstərmək istəyirəm. Gözəl mətbəx mebeli yığdırılıb həqiqətən. Döşəmə granit, isti poldu. Burada bizim bir dənə çamaşırxanamız var. Qısa olaraq hamısını qeyd edəcəm. Qeyd edim ki, bu hissədə boşdur. Burada yəni mebel yığdıra bilərsiniz. Burada belə bütün xətlər çəkilmiş hazır vəziyyətdə və döşəməsi granit isti pol olan çamaşırxanası da mövcuddur. Buranın havalandırmasına kimi var. Dəyərli izləyicilər, mənzilimizin ümumi sahəsini qeyd etmək istəyirəm. Çox geniş bir mənzildir. 176 kvadrat metrdir ümumi sahəsi. Digər otaqlarımızda keçəcəm. Mətbəxi tam çəkim. Nəsimi rayonunda Səmaşqanın düz arxasında yerləşir. Çox gözəl təmir olunub. Mətbəx mebeli superdir həqiqətən. Keçək digər otaqlarımıza. Burada işıqlarımızı bəzilərini söndürmüşəm. Yanıb sönməsin deyə. Yəni işıqların hamısı yanır. Spotlar və s. hamısı. Bura hol hissəsidir. Holunu təqdim edirəm sizə. Çox gözəl üslubda, xüsusi zövqlə təmir olunub. Nəsimi rayonunda Səmaşqanın düz arxasında yerləşir. Super binadır, 2 dənə sürətli lifti, yeraltı qarajı, keyfiyyətli bir binadır. Giriş hissəsini hal-hazırda təqdim edirəm. Girişdən ümumiyyətlə başlayaq, bütün otaqları bir-bir sizə təqdim edeyim. Burada çox dərin, keyfiyyətli, tam axıra kimi bir dənə gözəl bir xoş mebel yığdırılıb. Girdiniz mənzilə, sol hissəyə keçməzdən öncə sağda bizim geniş, böyük sanzerimiz var. Sanzeri təqdim edeyim sizə. Rənglər möhtəşəmdir həqiqətən. Təmir xüsusi zövqlə təmir olunub. Yəni rənglər çox uyumludur. Burada isti poldur. Aksesuarlarına baxın zəhmət olmasa, bütün hamısı bir-birinə rəngləri uyur. Bura ümumi, yəni həm sanuzel, həm də hamam, sanitar qovşaq və hamam bir yerdə böyük sanuzel idi. Keçək isə yataq otağının içərisində bir dənə sanuzelimiz var. Onu da göstərəcəm. Bura hol hissəsidir. Burada bizim zalımızdır, yataq otaqlarımızdır, mətbəximizdir. Keçək burada mənzilin valideyn yataq otağını göstərim sizə. Burada belə bir boş hissəmiz var. İstəyən öz zövqünə uyğun olaraq bura şkaf yığdıra bilər və yaxud elə belə saxlaya bilər. Bura bizim valideyn yataq otağımızdır və bir dənə də sanuzelimiz burada yerləşir. Döşəmənin demək ehtiyacı yoxdur. Otaqların döşəməsi bambuk, parket, ən sonuncularından. 176 kvadrat metr qanunu 4 otaq. Nəsimin ayında Səmaşqanın düz arxasındadır. Mərkəz hissədədir, ana yolun düz qırağındadır. Burada bayaq dediyim ikinci sanuzel hissəsidir. Burada isti poldu, tam təmirdir, bütün aksesuarları qoyulub. Deməli, gəldik, sizə göstərirəm hal-hazırda ana valideyn yataq otağını. Yəni, burada bizim bir dənə də eyvanımız olmalıdır. Bəli, bir dənə belə bir eyvanımız var. Göstərim. Nə azdan çox 176 kvadrat metrdir. Qanunlu 4 otaqdır. İstəyirəm zal hissəsini göstərim. Zaldan əvvəl bir dənə yataq otağımız var. Onu da təqdim edək. Keçək zala. Burada da belə bir yataq otağımız var. Yataq otaqlarının yəni demək olar ki, ölçüləri bir-birinə yaxındır. Yəni kiçik yataq otağı yoxdur demək olar. Hamısı böyük valideyn yataq otağı kimi ölçülərə sahibdir. Sistemi kombidi batareykaları qoyulub. Mərtəbəsini də qeyd edeyim. Mərtəbəsi 18 mərtəbəli binadır. Mənzil yerləşir 11-ci mərtəbəsində. Mərtəbəsi də ortada ideal bir mərtəbəyə sahibdir. Yəni, bu mənzili real baxmaq, real görmək lazımdır, həqiqətən super təmir olunub, təmirində söz yoxdur. Giriş hissəsi və s. bir dənə belə çəkim, çox gözəl təmir ediblər. 176 kvadrat metr nəsimi rayonunda, Səmaşqanın arxasında tam mərkəzdir, yəni bu rayonun ən mərkəz hissələrinin birində yerləşir. Burada zal hissəmizdir, rahat 40 kvadrat, 35-40 kvadrat zalımız olar, geniş bir dənə zal var. Əziz izləyicilərimiz, qiyməti də qeyd etmək istəyirəm. Mənzilimizin start qiyməti 395 min manatdır. Görürsünüz, burada bu hissədən tam bura kimi vitraj pəncərədir. Yəni, işıq görmək, gün görməklə bağlı heç bir problem olmayan bir zalı var. Və ana yola baxır, şəhərə baxır. Mən istəyirəm buradan. Sizə bir dənə eyvan var, onu göstərim. Çıxmadan. Burada bir dənə eyvanımız var və kombi sistemimiz hamısı bura yığdırılıb. Digər otaqdan da bu evana çıxmaq mümkündür. Zal hissəsini təqdim elədim, zala söz yoxdur. Bəzən telefonda ola bilər, zal biraz kiçik düşə bilər və s. Yəni, bu ölçü üçün zal ideal bir ölçülərə sahibdir. Yəni, 176 kvadrat üçün ən ideal zal ölçüsüdür. 35-40 kvadrat əla bir ölçüdür. 395 min manat start qiymətimizdir. Real alıcılara indirim olacaq. 17-nin 11-də Nəsimi rayonunda Səmaşqanın düz arxasında satışa çıxmış qanunun 4 otaq. Bir mənzili sizə təqdim edirəm.
Burada mənzilimizin üçüncü yataq otağıdır və dördüncü otağıdır ki, sizə təqdim edirəm. Buradan da eyvana çıxışımız var. Burada kollektor sistemi və sərə hamısı yığdırılıb bura. Otaqların örtüsünə söz yoxdur. 176 kvadrat metr super təmir olunmuş. Qanunu 4 otaq, Nəsimi rayonunda Səmaşqan arxasında yerləşən bir mənzili bugün sizə təqdim elədim. Mənzilin start qiyməti 395 min manatdır. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd olunan nömrəni əlaqə saxlaya bilərlər. Mənzil möhtəşəmdir, həqiqətən. Mənzil haqqında, yəni ətraflı, yəni real baxmaq istəyənlər, məlumat almaq istəyənlər qeyd olunan 055-372-0969 nömrəsində əlaqə saxlasınlar və mən məsləhət görürəm ki, bu mənzil gəlib real görsünlər. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.